Çin Xarici İşlər Nazirliyi sözçüsü Çao Lisiyen Amerika Birləşmiş Ştatlarının Rusiya ilə silah nəzarətini təmin edən açıq səmalar razılaşmasından çıxmasına reaksiya verib. Lisiyen Amerika Birləşmiş Ştatlarının razılaşmadan çıxmaq addımının beynəlxalq silah nəzarətinə və tərk silah prosesinə mənfi təsir göstərdiyini bildirib. Sözü gedən addımın tərəflər arasındakı hərbi inamı və şəffaflığı pozduğuna diqqət çəkən sözçü qeyd edib ki, bu hadisə müvafiq bölgələrdə təhlükəsizlik və sabitliyin qorunması üçün əlverişli deyil. Qeyd edək ki, Amerika Birləşmiş Ştatları rəhbərliyi dünən Rusiya ilə silah nəzarətini tənzimləyən açıq səma sazişindən çıxdığını elan edib. Çin razılaşma tərəfləri arasında olmasa da hər bir ölkəyə hərbi obyektləri yoxlamağa icazə verib. 1992-ci ildə imzalanan açıq səma sazişi Avropa Təhlükəsizlik və Əməkdaşlıq Təşkilatı coğrafiyasını etimad və təhlükəsizliyi artırma tədbirləri kimi nəzərdə tutulub.